Görüşdə Səpərədi kənd bələdiyyəsinin sədri Niyaməddin Məmmədov inzibati ərazi dairəsində aparılan abadlıq quruculuq işləri barədə söz açdı. Bələdiyyə sədri əlavə etdi ki, kənd gənclərinin idmana həvəsini nəzərə alaraq bələdiyyənin vəsaiti və kəndin imkanlı iş adamlarının xeyriyyətçiliyi ilə Səpərədi kənd ərazisində idman kompleksinin tikintisinə başlanılıb. Kompleksə gənclərin və yeniyetmələrin müxtəlif idman növləri ilə məşğul olmaları üçün zəruri avadanlıqlar gətirilib. Sonra ayrı-ayrı kənd sakinləri şəxsi xahişləri ilə əlaqədar icra başçısına müraciət etdilər. Kənddə bulağın bərpa edilməsini icra başçısından xahiş etdilər. Sakinlər qarşısında çıxış edən icra başçısı oktyabr ayında keçiriləcək prezident seçkilərində hamını fəal olmağa və seçki məntəqələrinə gəlməyə çağırdı. Talih Qaraşov çıxışında həmçinin Azərbaycan prezidenti İlham Əliyevin ötən il Lənkəran rayonunun iqtisadi inkişafının daha da sürətləndirilməsi məqsədi ilə imzaladığı sərəncamların uğurla icra edildiyini, rayonda içməli su və kanalizasiya layihəsinin həyata keçirildiyini, bu layihənin Lənkəran şəhəri daxil olmaqla ətraf 12 kənd və qəsəbədə də icra olunduğunu, ilin sonuna dək Lənkəranda qazlaşdırma prosesinin 90-95% yerinə yetiriləcəyini, yol infrastrukturunun yenilənməsi layihəsinin bütün rayon ərazisini əhatə edəcəyini, bir sıra digər sosial layihələrin də həyata keçiriləcəyini əminliklə söylədi. Respublikamızda, o cümlədən regionlarda, belə uğurların mənbəyinin ictimai-siyasi sabitlikdə olduğunu, insanların konstitusiya hüquqlarının layiqincə qorunduğunu xüsusi vurğulayan icra başçısı həmçinin qeyd etdi ki, dövlət başçısı tərəfindən təsdiq olunmuş Azərbaycan 2020 gələcəyə baxış proqramında yerdə qalan sosial problemlərin öz həllini tapacağı nəzərdə tutulub. Görüşdən sonra icra başçısı müvafiq strukturların rəhbərləri ilə birlikdə sözügedən bulağın yerləşdiyi əraziyə baxış keçirdi. Məhəmməd Rzayev, İsmail Cəfərli, Rövşən Əzimov, Lənkəran.